Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışı efirdədir. Studiyada Əsmər Velisoydu. Azərbaycan və Ermənistan liderləri oktyabrda görüşə bilər. Bu barədə ətraflı bir qədər sonra təqdim edəcəyik. İndi isə anonslara nəzər salaq. Avropa İttifaqının Ermənistandakı missiyası normallaşma prosesinə xələl gətirir. Rəsmi Bakıdan Peter Stanoya cavab verildi. Mən əmir verdim və o artıq aramızda deyil. Netanyahu Nəsrullahın öldürülməsindən danışdı. Daha bir dələduzluq piramidası ifşa edildi. Vətəndaşların vəsaitlərini mənimsəyən 2 nəfər saxlanıldı. Avropa İttifaqının Ermənistandakı missiyası fəaliyyətə başladığı gündən açıq-aşkar aranı qarışdırmaqla məşğuldur. Təsis edildiyi gündən bu vaxta qədər hələ ki iki ölkə arasında inam və etimadı təmin edə bilməyib. Üstəlik, güya Azərbaycan təhlükə yaradırmış kimi, Ermənistanı nə olur olsun qorumaq kimi mandatdan kənar işləri özünə vəzifə seçib. Hələ üstəlik, ölkəmizə qarşı qərəzli bəyanatlardan da qalmırlar. Bununla bağlı rəsmi Bakıdan Avropa İttifaqına cavab var. Avropa İttifaqının Xarici Məsələlər və Təhlükəsizlik Siyasəti üzrə mətbuat katibi Peter Stanonun Avropa İttifaqının Ermənistandakı missiyasının mandatı və Ermənistanın militarizasiyası barədə səsləndirdiyi fikirlər tamamilə əsassız və qəbul edilməzdir. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə deyib. Avropa İttifaqının rəsmisinin Azərbaycan prezidentinin fikirlərini yanlış və açıq qərəzlə şərh etməsini qətiyyətlə rədd edirik. Azərbaycanın razılığı ilə yaradılmış missiyanın mandatının heç bir əsası olmadan genişləndirilərək onun güya bölgədə sülh və Azərbaycanla Ermənistan arasında normallaşma prosesi dəstək rolunun olması fikirləri bu missiyada necə sui-istifadə edildiyini göstərir. Anti-Azərbaycan təbliğat aləti kimi fəal şəkildə istismar edilən bu missiya Azərbaycanın Ermənistanla apardığı normallaşma prosesində hər hansı bir rola malik ola bilməz. Avropa İttifaqı missiyası təsis edilən gündən müxtəlif vədlərə baxmayaraq missiya Azərbaycanın legitim maraqlarını nəzərə almayıb, missiyanın fəaliyyətə qarşılıqlı inam və etimadı təmin etməyib. Avropa İttifaqı missiyasının rəhbəri dəfələrlə Ermənistan tərəfinin yalan və böhtan dolu iddialarını əsas tutaraq güya Azərbaycana hər hansı bir hücuma hazırlaşdığı barədə fikirlər səsləndirib. Avropa İttifaqı missiyasının əsas vəzifəsinin dırnaqarası Ermənistanı Azərbaycandan qorumaq kimi təqdim edildiyi, bununla normallaşma prosesinə xələl gətirdiyi hər kəsə məlumdur. Bu mühitdə Ermənistan tərəfi Avropa İttifaqı missiyasının mövcudluğundan sui-istifadə etməkdədir. Bununla yanaşı bütün dünyada öz işğalçılıq siyasəti, Azərbaycana qarşı 30 ilə yaxın hərbi təcavüzü ilə tanınan Ermənistanın hərbiləşdirməsinə yönəlmiş və daha böyük hərbi təchizatlara dair yeni vədlərin də yer aldığı kampaniya Azərbaycanın milli təhlükəsizliyinə təhdiddir. Bu prosesi Avropa İttifaqı mətbuat katibinin bəraət qazandırması narahatlıq mənbəyidir. Qonşularına qarşı ərazi iddialarından əl çəkməyən Ermənistanın strateji hücum silahları əldə etməsi daxil olmaqla kütləvi şəkildə hərbiləşdirmə siyasətinin son qoyulmaması bölgədə növbəti gərginliyin yaradılması səyləri kimi qiymətləndirilə bilər. Azərbaycan bölgədə beynəlxalq hüququn əsas norma və prinsiplər əsasında davamlı sülhün, sabitliyin və təhlükəsizliyin tərəfdarıdır. Sülhə təhdid törədən addımların qətiyyətlə qarşısının alınması zəruridir deyə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin açıqlamasında qeyd edilib. Azərbaycan və Ermənistan liderləri oktyabrda görüşə bilər. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Onun sözlərinə görə ölkəsinin təşəbbüsü və iştirakı ilə üçlü görüş keçirilə bilər. Azərbaycan və Ermənistan liderləri arasında görüş barədə qərar onların öz ixtiyarındadır. Moskva öz öhdəliklərini yerinə yetirməyə hazırdır. Bunu Nyu-Yorkda səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Nazir bildirib ki, oktyabrda baş tutacaq MDB və ya BRICS sammiti çərçivəsində Rusiyanın təşəbbüsü və iştirakı ilə üçlü görüş baş tuta bilər. Əgər onlardan təklif gələrsə, biz hər zaman bu danışıqları aparmağa hazırıq. Bu onların öz ixtiyarındadır. Görüşmək istəsələr biz hazırıq. 2020-ci ilin noyabrında iştirakımızla razılaşdırılanları həyata keçirməyə də həmişə hazırıq. 2 il ərzində Rusiya, Azərbaycan və Ermənistan liderləri 3 dəfə görüşüblər deyə Lavrov bildirib. Davam edirik. Hazırda bütün dünyanın əsas müzakirə mövzusu Hizbullahın lideri Həsən Nəsrullahın öldürülməsidir. İsrailin baş naziri Benyamin Netanyahu bunun üçün verdiyi əmirdən danışıb və Nəsrullahın öldürülməsinin nə üçün vacib olduğunu açıqlayıb. מדינת ישראל חיסלה אתמול את רב המרצחים חסן נסראללה.
Nəsrullahın aradan qaldırılması, şimal bölgələrinin sakinlərinin öz evlərinə salamat qayıtması, bölgədəki qüvvələr nisbətinin dəyişməsi və hədəflərimizə çatmaq üçün zəruri şərt idi. Nəsrullah sağ olduğu müddətdə Hizbullah məhv etdiyimiz potensialını tez bir zamanda bərpa edə bilirdi. Mən əmr verdim və o artıq aramızda deyil. Onun aradan qaldırılması, sakinlərimizin şimaldakı evlərinə qayıtmasını, cənubdakı məhbuslarımızın da qayıtmasını yaxınlaşdırır. Həsən Nəsrullahın öldürülməsinə Amerika Birləşmiş Ştatlarından da reaksiya gəlib. Prezident Joe Biden bunu ədalətli hesab edib və İsrailə növbəti dəfə dəstəyini ifadə edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Hizbullah hərəkatının lideri Həsən Nəsrullahın öldürülməsini ədalətli hesab etdiyini bildirib. Həsən Nəsrullah və onun rəhbərlik etdiyi Hizbullah terror qruplaşması 40 illik fəaliyyətində yüzlərlə Amerikalının qətlinə görə məsuliyyət daşıyır. Onun İsrailin hava hücumu ilə ölümü minlərlə Amerikalı, İsrailli və minlərlə insan da daxil olmaqla çoxsaylı qurbanlar üçün ədalət ölçüsüdür deyə Biden bildirib. Ağ Ev rəhbəri bəyan edib ki, Birləşmiş Ştatlar İsrailin Hizbullah, Həmas, Huslər və İranın dəstəyi ilə fəaliyyət göstərən hər hansı digər terror qruplarına qarşı özünü müdafiə hüququnu tam dəstəkləyir. Həsən Nəsrullahın öldürülməsindən sonra Hizbullaha kimin liderlik edəcəyi də ciddi maraq doğurur. Yayılan məlumata görə artıq onun yerini keçəcək şəxs məlumdur. Yeri gəlmişkən, Nəsrullahın ölümünə görə İranda 5 günlük matəm elan olunub. İran hökuməti İsrailin hücumundan sonra həlak olan Hizbullah hərəkatının baş katibi Həsən Nəsrullahın xatirəsinə 5 günlük matəm elan edib. Matəmin elan olunması ilə bağlı İranın ali dini lideri Ayətullah Əli Xamneyi müvafiq qərar verib. Qeyd edək ki, İsrail müdafiə ordusu Həsən Nəsrullahın ölümü ilə bağlı məlumatı yayıb. Daha sonra təşkilat bu xəbəri təsdiqləyib. Bu arada Hizbullah hərəkatında Həsən Nəsrullahı Seyid Haşim Safuyuddinin əvəz edəcəyi gözlənilir. Bu barədə New York Times məlumatı yayıb. Məlumata görə o öldürülən Həsən Nəsrullahın qohumudur. İsrail ordusu isə Beyrut növbəti zərbəsi zamanı Hizbullah hərəkatının hərbi qanadının Kəşfiyyat şöbəsinin üzvü Həsən Xəlil Yasini öldürdüyünü bildirib. Ordunun mətbuat xidmətinin verdiyi açıqlamaya görə o İsrail hərbi hava qüvvələrini Hizbullahın yerləşdiyi Beyrutun dahiyə bölgəsinə endirdiyi zərbədən sonra həyatını itirib. Həmas lideri İsmail Haniyənin həlak olmasından sonra Hizbullahın rəhbəri Həsən Nəsrullahın öldürülməsi bütün dünyada, necə deyərlər, şok effekti yaratdı. İsrailə meydan oxuyan bu şəxslərin 2 ayın içərisində ard-arda ölümü ağıllarda suallar yaratdı. Həmçinin onların şəxsiyyəti hər kəsdə maraq doğurur. Kimdir haqqında bu qədər danışılan Həsən Nəsrullah? Sıradakı sujet bununla bağlıdır. İzləyək. İsrailin Livanın paytaxtı Beyrutda həyata keçirdiyi hava hücumları nəticəsində Hizbullah hərəkatının baş katibi Seyid Həsən Nəsrullah öldürülüb. Bəs Hizbullah lideri Nəsrullah kimdir? O, 31 avqust 1960-cı ildə Livanın paytaxtı Beyrutun şimal-şərqindəki Burç Hamud bölgəsində dünyaya gəlib. 1975-ci ildə Livanda vətəndaş müharibəsi başlayanda 15 yaşı olan Nəsrullah ailəsi ilə birlikdə doğulduğu Sur şəhərinin Əl-Bəzuriyə kəndinə qayıdıb və oradakı əməl hərəkatına qoşulub. İraq və İranın şəhər mərkəzlərində dini təhsil alan Nəsrullah daha sonra Livana qayıdıb və əməl hərəkatının lideri Abbas Musəvinin yaratdığı məktəbə təhsil alıb. O, 1982-ci il İsrailin Livana hücumundan sonra Hizbullah təşkilatına qoşulub. Abbas Musəvi 1992-ci ildə İsrail qüvvələri tərəfindən öldürüldüyündən sonra Həsən Nəsrullah Hizbullahın baş katibi seçilib. İsrail-Livan müharibəsi zamanı 2006-cı il iyulun 14-də Nəsrullahın bir neçə saat əvvəl ziyarət etdiyi ofisi İsrailin atdığı bombalar nəticəsində dağıdılıb. Lakin Nəsrullah sağ-salamat qaça bilib. Daha sonra İsrailə qarşı mübarizədə populyarlıq kazanıb. Lakin 2011-ci ildə baş verən Suriya inqilabını yatırmaq üçün Hizbullah Suriya hökumətinin tərəfinə keçdikdə Həsən Nəsrullah populyarlığını itirib. O, Livanın cənubunda Fələstin müqavimətinə dəstək üçün İsrailə qarşı cəbhə açıldığını açıqlayıb və bir çox çıxışlarında Qəzzada müharibə bitənə qədər bu cəbhənin sakitləşməyəcəyini bildirib. Bununla belə Həsən Nəsrullah bu cəbhənin Fələstinə dəstək cəbhəsi olduğunu vurğulayaraq İsrailə qarşı hər tərəfli müharibəyə girmək istəmədiklərinə eyham vurub. Livan Hizbullah Allahın baş katibi Seyid Həsən Nəsrullah 2024-cü il sentyabrın 27-sində İsrailin Beyruta AV zərbəsindən sonra öldürülüb.
İsrailin Livan'a hücumu, Beyrut'ta baş verenler bütün dünyanı narahat edir. Birleşmiş Milletler Təşkilatının baş katibi bununla bağlı xəbərdarlıq edib və bildirib ki, yaxın şərq bölgəsi bu müharibələrə tab gətirə bilməyəcək. His Excellency Mr. Antonio Guterres. BMT baş katibi Antonio Guterres Beyrut'daki dramatik eskalasiyadan narahatlığını vurğulayaraq bildirib ki, bölgədəki zorakılıq dövrü dərhal sona çatmalıdır. Bu barədə BMT baş katibinin ofisinə verilən açıqlamada bildirilir. Baş katib Beyrut'da son 24 saat ərzində hadisələrin dramatik şəkildə artmasından ciddi narahatdır. Bu zorakılıq dövrü indi başa çatmalı və bütün tərəflər uçurumdan geri çəkilməlidir deyə BMT baş katibinin sözçüsü Stefan Dujarik bildirib. Baş katibin sözlərinə görə Livan, İsrail və bütövlükdə bütün yaxın şərq xalqı geniş miqyaslı müharibəyə tab gətirə bilməz. Sumqayıtda 12 yaşlı qız 8-ci mərtəbədən yıxılıb. Az yaşının vəziyyəti ağır olduğundan Bakıdakı xəstəxanalardan birinə təxliyə edilib. Əməkdaşlarımız hadisə yerində olublar. İzləyək. Sumqayıtda bədbəxt hadisə baş verib. Hadisə şəhərin 10-cu mikroyonunda qeydə alınıb. Belə ki, 12 yaşlı kiçik xanım Burcəliyeva ehtiyatsızlıq nəticəsində yaşadığı binanın 8-ci mərtəbəsindən yerə yıxılıb. Yaralı dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. 28.09.2024-cü tarixində saat 15:00 radələrində 2012-ci il təvəllüdlü qadın cinsli azyaşlı Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına hospitalizasiya olunub. Ağır müştərək travma və baş beyin əzilməsi diaqnozları təyin edilən azyaşlı reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır olub, ailə üzvlərinin yazılı iltizamnaməsi ilə Bakıdakı özəl tibb müəssisələrindən birinə təxliyə olunub. Daha bir dələduzluq piramidası ifşa edilib. Vətəndaşların vəsaitlərini mənimsəyən iki nəfər saxlanılıb. Bununla bağlı kiber cinayətkarlıqla mübarizə baş idarəsi məlumat yayıb. Daxilişlər Nazirliyinin kiber cinayətkarlıqla mübarizə baş idarəsi farmanya.com dələduzluq piramidasını ifşa edib. Qurumdan bildirilib ki, son aylar ölkənin virtual məkanında, xüsusən sosial şəbəkələrdə onlayn piramida dələduzluq sxemi əsasında yatırım saytı adı altında fəaliyyət göstərən farmanya.com platformasında vətəndaşların pul vəsaitlərinin ələ keçirildiyi barədə Daxilişlər Nazirliyinin kiber cinayətkarlıqla mübarizə baş idarəsinə çoxsaylı şikayətlər daxil olub. Keçirilən əməliyyat texniki tədbirlər nəticəsində həmin qanunsuz əməllərin qeydə alındığı tətbiqin idarə etmə panelinin admini 18 yaşlı Hüseyin Quliyev müəyyən edilərək saxlanılıb. Araşdırmalarla məlum olub ki, o sosial şəbəkələrdə özünü bloger kimi təqdim edərək farmanya.com saytının rəsmi investisiya layihəsi kimi reklamını aparıb və müxtəlif şirinləndirici vədlərlə istifadəçilərin etibarını qazanıb. Hüseyin Quliyev zərər çəkənlərə yatırdıqları sərmayənin müqabilində yüksək məbləğdə qazanc əldə edəcəklərini bildirib və həqiqətə uyğun olmayan təkliflərlə dələduzluq piramidası yaradıb. Bu yolla sayta müraciət edən 18 mindən çox şəxsin qeydiyyatdan keçməsinə və nəticədə 400 min manata yaxın vəsaitin dələduzluq yolu ilə mənimsənilməsinə nail olub. Hüseyin Quliyev vətəndaşların pullarını ələ keçirmək üçün tanışı 20 yaşlı Badam xanım Əhmədovanın adına açılan elektron pul kisəsindən istifadə edib. Bu fəaliyyətinin müqabilində həmin şəxs də dələduzluq yolu ilə əldə olunan vəsaitlərdən maddi gəlir qazanıb. Tədbirlərin davamı olaraq Badam xanım Əhmədovada baş idarə əməkdaşları tərəfindən saxlanılaraq istintaqa cəlb edilib. Qeyd edilib ki, aparılan araşdırmalarla saxlanılan şəxslərin həyata keçirdikləri dələduzluq əməlləri zamanı istifadə etdikləri bank kartlarına 700 min manatdan artıq vəsaitin mədaxil olunduğu aşkarlanıb. Faktlarla bağlı baş idarədə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hüseyin Quliyev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onunla hüquqa zidd əməllərdə əlbir olan digər şəxslərin də müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər davam etdirilir. Hüseyin Quliyevin idarəçisi olduğu farmanya.com tətbiqi vasitəsilə zərər çəkən digər vətəndaşlar polis orqanlarına müraciət edə bilərlər. Daxilişlər Nazirliyi bir daha vətəndaşları onlayn platformalarda qarşılaşdıqları və heç bir iqtisadi əsası olmayan piramida dələduzluq sxemlərini təşkil edən şəxslərə, həmçinin yatırım adı altında şişirdilmiş qazanc vəd edən farmanya.com tipli tətbiqlərə inanmamağa çağırıb.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqın Azerspace Bəyki vasitəsinin bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək hələlik.